Gördüğüm kimi Allah'tan ben rengi sarıldım. Ben ömrümde yarım adım. Bari sen yansın. Sen uçkun uçak dağa. Bu canım sana sadaka. Sana ki yoktu da dağa. Boylan beden sarıldım. Bir gün inip düştü bittim. Ağlayıp mermeler öptüm. Bu toprakta nenem bittim. Ne vefalı hale büyüdüm.
Karşıdurma 27 sentyabr 2020'de seher saatlerinde Karabağ Muharebesi'nden sonra yaratılmış temas hattı boyunca başladı. Her gün haberler gururla izlenir. Torbaq almış haberi gözlenir. Karabağ Azerbaycanlı sözleri dinlenir. Adımla zefere yakınlaşmış biz. Düşmanı vatanda istemiş biz. Yollarında tıkan olsa yine yolum ünüm sana, can vatanım. Ana yurdum kurban olsun canım sana. Gözel yurdum gözel elin, can gönüldün ayrılar mı? Benim gönlüm canım sensin, senden ötürü canım var mı? Biz muharebe görmüşük, şehitler de vermişik. İçkilerin de ne olduğunu yaxşı bilirik. Lakin oğullarımız vatanı koymak için doğulur. Ona göre de biz muharebe yoluyla da olsa topraklarımızı azad edirik. Mən şəhidəm, ölməmişəm, Qarabağın dağlarında çiçək olub açıram mən. Mən şəhidəm, ölməmişəm, günəş kimi vətənimin sabahına parlaq ışık saçıram mən. Savaşlara an şahid, yaralara can şahid. Ya qazi ol, ya şəhid, əbədi yaşat ömrü. Sən bir qorxmaz oğuldun, vətən adlı yol oldun, qələbədən doğuldun. Təzədən başlat ömrü. Qıydın cavan yaşına, qıymadı yurttaşına, tarixin yaddaşına, yazıldı Rəşad ömrü. Hüsnüsü bayrağın kölgəsində mən qaranlıq torpağı vətən görmüşəm. Zəfər günlərini dövrü gədimdə, bayraq ışığımda bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Tarixin min illik soydan yazıldım. Sevinçli cündən aydan yazıldım. Şairler nişandan toydan yazıldım. Əsəl şehirleri bitirdik daha. Tarlada sümbülüm dənim oladım. Ordumuz düşmənə gənim oladım.
olacaq, aldanmasın məliyim olacaq, əsas şehirləri itəcək daha. Mən şəhidəm, ölməmişəm, şəhidlər ölmür axı, ölməmişəm, yaşayıram, döyüb vətən torpağına, torpağına qarışmışam. Yenə bayrama, bayrama qarışmışam. Yenə candan can ayrıldı, şəhidim var Azərbaycan, vətən sağ olsun deyən igidim var Azərbaycan. Bu torpağa qan tökmüşük, şəhid verirdik çökmüşük, sanmasınlar biz ölmüşük, igidim var Azərbaycan. Düşmən bizə oyun vurdu, bir an etdi gözü ayıldı, unuttular avaz vurdu, igidim var Azərbaycan. Şəhid! Ey atlı qəhrəman, atsız qəhrəman, qarşımda yağırlar, diz çöküb titirlər, çünki sən tərəflər dolandı, dövran, daha nə itirlərsə düşmədir. Biz nə qədər varsa şəhidlərimiz olacaqdır. Azərbaycan nə qədər varsa şəhidlərimiz yaşayacaqdır. Ey şəhid anası, daha tutmayan şükür qiyamətə qalmadı ki, zəfər müjdəsinə özüm qulaq as, ordum yağlardan öc alır bu gün, bayrağım şuada ucalır bu gün. Mən şəhidəm, ölməmişəm, şəhidlər ölməzdir axı, ölməmişəm, yaşayıram. Dönüb vətən torpağına, torpağıma qarışmışam, sarılaraq bayrağıma, bayrağıma qarışmışam. Səni qorumağa getmişdim, ana. Sən özün deyirdin, torpaq anadır. 5 yaşım o anda xatırlayıram, mənə öyrətmişdin, bayraq anadır. Elə şirin idim uşaq olanda, yaşadı olmağını istəmirdim heç. Bəlkə yanılmışam doğranda, oğlum özümün günahından keç. Ana, peşman olma, üzülmə, nələ göz yaşı axıtmaz şəhid anası. Elə ki, döyüşə çağırır vətən, candan şirin olur, torpaq sevdası. Zaman çox tələsi, amansız oldum, dehaçan böyüyüb sən əsər oldun. Mənim üçün əbədi həsrət doğuldun, sən isə əbədi bir əsər oldun. Gözünün nuruna qurban ayana, sən uşaq bilmirsən mənə uşaq. Canın qurban olsun, al bayrağına. Vətən sevinirsə, mən ölürəm. Südün halal olsun sənə, ay oğul. Neçə ki, həyat var, şərəf yolunsan. İnandım, şəhərdə ölmüş olur. Sən təkcə mənim yox, elin oğulsan. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr etmişəm.
ben Azerbaycanlıyım. Qarabağ münaqişəsinə xalqımızın zəfəri ilə nidə qoyulduğu gündür. Sənə zəfər yaraşır, bugün hisslərin yarışır, sevinc və qəhər qarışır. Sən qalibsən Azərbaycan. Səmanda quşlar sevinir, günəşin ayın sevinir, qışında yayın sevinir. Sən qalibsən Azərbaycan. Sevincdən nəfəs kəsilir. Göydən sanki nur ələnir, hər yan üç rəngə vərənir. Sən qalibsən Azərbaycan. İllərlə səbr edib, döndü bu xalqı. Bilirdi bu əsrə, bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan, zəfər günü mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər. Köçünün o qanlar olmadı fətər. 44 gündə gəldi bu böyük səfər. Qarabağ bizimdir. Hamı biləcək, Azərbaycan zəfər günü mübarək. Zəfər bizimdir bizim, qəlbimiz dönür dağa, yollar bizi aparır, gedirik Qarabağa. Vətən qarşılar bizi, vay Allah nemətindən, doymaq olmuş sənin onun məhəbbətindən. Müjdə ver ulduza, müjdə ver aya, bu nə bir xəyaldır, nə də köləyə. Eşitsin kənd, eşitsin dünya, biz qalib ölçün. Vətəndaşı düşmə hiddəsinə alışıb yansın. Bu üç rəngi bayraq, hey dağalansın. Millət özünü xoş versansın. Biz qalib ölkən vətəndaşı. Bilsinlər şeylər, bilsin qazilər. Töçülər o qanlar olmadı hədər. 44 günə gəldi bu böyük dəfə. Qarabağ bizim hamı biləcək. Azərbaycan dəfə bir mübarək. Sənə zəfər yaraşır, bu gün hisslərim yarışır, sevinclə qəhər qarışır, sən qalibsən Azərbaycan. Samada quşlar sevinir, günəşin ayın sevinir, qışında yayın sevinir, sən qalibsən Azərbaycan. Thank you.
Yollar boyu
parça değil. Ben bir yatağım, tavuk yaşam. Sıkarım bir yukarı, aslan bir savaşında. Bütün çapa, ellerim öz, çay kumanda. Ben bir yatağım, tavuk yaşam. Şanlı gönder, boz yerde, yalnız kal.